Türkiyənin TV8 telekanalında yayımlanan Gəl Konuşalım proqramında xalq artisti Brilliant Dadaşova başına gələn xoşa gəlməz hadisənin pərdəarxası məqamlarından söhbət açıb. O xaz xəbər verir ki, sənətçi saxtakarlıqla üz-üzə qaldığını, bəstəkarlar Fəttahcan və Mətin Özülkünün onu aldatdığını dilə gətirib. Mətin Özülkünü proqramda görmüşdüm. Mənə deyib ki, sənə mahnılar verə bilərəm. 4-5 mahnı barədə danışdıq. Yeni mahnılar yazacaq və aranjman edəcəkdi. Fəttahcan isə gəlib mənə 4-5 mahnı göstərib. Ödəməni etdim, sonra studiyasına getdim. Mahnılarını oxuyub lentə yazdıq. Bir müddətdən sonra Fəttaha zəng etdim. Gah evimdən köçürəm, gah da sevgilimdən ayrılmışam kimi müxtəlif bəhanələr gətirdi. Metin öz ölkəyə 19 min dollar, Fəttahcana isə 18 min dollar pul verdim. Pul da getdi, mahnılar da. Dünyanın malı dünyada qalacaq. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.